müddət bundan öncə Sözcü Az saytının rəhbəri Elşən Əlisoy kanalımıza müraciət edərək SOKAR-ın vitse prezidenti Mikail İsmailovun ona qarşı Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 147.1 və 148-ci maddəsi ilə xüsusi ittiham qaydası ilə məhkəmə iddiası qaldırdığını bildirmişdi. Səbəb kimi isə onun haqqında Elşən Əlisoya məxsus olmayan azadsöz.com adlı internet saytında yayımlanan yazının Elşən Əlisoyun öz Facebook səhifəsində bu qədər sərvəti neynir bunlar ilahi? Mikail İsmailov SOKAR-ın 12 vitse prezidentindən biridir. Mən buna vəhşili və acgözlük deyirəm başlığı ilə yazıb paylaşmaq olmuşdu. Mikail İsmailov haqda azadsöz.com saytında yayımlanan yazıda onun bir xanım aparıcı və bir xanım model saxlaması və onun əldə etdiyi bəzi əmlaklar barədə yazıya yer verilmişdi. Bundan sonra SOKAR haqda Sözcü Az saytında yayımlanan hər bir yazıdan sonra Sözcü Az saytı hacker hücumlarına hədəf olub və sayt dağıdılıb. Bununla bağlı Mikail İsmailov mənim haqqımda xüsusi ittiham qaydasında Aksu məhkəməsinə müraciət edib, cinayət işi açılmasını istəyir və ikinci bir mülki iddia da qaldırıb 100 min manat məndən təzminat istəyir. İndi yəqin ki, bunlarda təhqiq 100 minlə başlayır. Və indi 100 min mənim üçün çox böyük məbləğdir. Heç bəlkə də ömrümdə əlim çatmayan bir məbləğdir. Bunlar üçün adi bir məbləğdir. Mən bir daha buradan bəyan edirəm ki, həmin azadsöz.com saytının mənə heç bir hüquqi bağlılığı yoxdur. Mən o saytda çalışmıram, o saytla heç bir əlaqəm yoxdur. Və orada indi adını çəkmək istəmirəm. Qadındırlar. Orada bir iki nəfər qadının da adı çəkilib ki, həmin saat yazının içində çəkilib ki, o qadınları Mikail İsmailov saxlayır. Və mənim ittiham qaydasında içində şərtlər bilir ki, o filan qadınlarla mənim şəklimi Facebook səhifəsində yayıb. Tamamilə yalandır, əsasızdır. Mən heç kimi şəklini yaymamışam. Mən həmin saytın linkini paylaşmışam. O saytın da mən heç bir adiyyəti yoxdur. Nəzərində bir məsələni qeyd edeyim ki, ümumiyyətlə, bizim Sözcü Az saytında, həm rəhbəri olduğum Sözcü Az saytında, hər dəfə SOKAR-ın rəhbərləri haqqında, SOKAR-ın da baş verən yeniliklər barədə, hansısa bir informasiya dərc olmanda, saytımıza kütləvi hacker hücumları olur və saytımız demək 3 gün, 5 gün, ay olub ki, həftə ilə saytımızı bərpa etmək mümkün olmuyor. Bu dəfədə mənim özümə qarşı bu hücum başladı. Bugün isə Elşən Əlisoy kanalımıza geri dönüş edərək bu məsələnin kanal 13-də işıqlandırıldıqdan sonra öz həllini tapdığını bildirdi. Artıq SOKAR məhkəmə işini geri çəkib və məsələ bağlanıb. Bəli, bugün Mikail İsmailov mənə qarşı iddiasını geri götürdü. Mən sizə, sizin kanalınıza, sizin deyəndə bizim kanalımıza, əslində kanal 13 həqiqətən də bütün mənalarda bizim kanaldır. Təşəkkür edirəm, var olun, əziyyət çəkdiniz bək, bu işin gündəmə gəlməsində, bu problemin həll olunmasında kanal 13-ün müstəsna xidməti var. Mən deyərdim ki, ən əsas xidməti var. Çox sağ olun, sizə təşəkkür edirəm, var olun bək, yaxşı varsınız. Təbii ki, Kanal 13 olaraq bu cür geri dönüşlər bizi sevindirir, çünki biz 10 ildən çoxdur ki, məhz bunun üçün çalışırıq.